Tarih İnstitüsü ve Asan Radyo təqdim edir. Azərbaycan Tarixi. Dəyərli dinləyicilərimiz, sizə bu dəfə İrəvan qalası və İrəvanın Yerevana çevrilməsi haqqında danışacağıq. Qulağınız bizdə olsun ki, tariximizin şərəfli və qanlı səhifələrini birlikdə vərəqləyək. Bugün ermənilərin dövlət deyib sənədləşdirdikləri, paytaxt adlandırdıqları Yerevanın əsl adı İrəvandır. 17-ci əsrin 40-cı illərində Cənubi Qafqazda səfərdə olmuş məşhur türk səyyahı və coğrafiyaşünası Övliya Çələbi yazırdı ki, Şah İsmail Hicri 915-ci ildə, yəni 1509-1510-cu illərdə qala salınması barədə öz vəziri Rəvanqulu xana göstəriş vermiş, o da öz növbəsində 7 ilə qalanı tikdirərək adını Rəvan qoymuşdu. 1828-1830-cu illərdən başlayaraq Azərbaycanın qərb torpaqlarında ermənilərin yerləşdirilməsini Rus çarı Nikolayın ən etibarlı adamı, Ukrayna mənşəli Rus sərkərdəsi 1817-1819-cu illərdə 1-ci Nikolayın xidmət yoldaşı və onun ən çox etibar etdiyi şəxs İvan Paskeviç Fyodorovic həyata keçirirdi. 1827-ci il oktyabrın 1-də İrəvan qalasının işğalından sonra İvan Paskeviç 1-ci Nikolaya göndərdiyi raportunda yazırdı ki, İmperatorun bayrağı artıq İrəvan qalasının divarlarında dalğalanır. Çox məşhur qalanın açarları onun əlindədir. Bütün qarnizon əsir götürülüb. Paskeviç İrəvan xanlığında əhalinin milli tərkibi haqda verdiyi məlumatında bildirirdi ki, burada 10 min azərbaycanlı, 3 min erməni ailəsi yaşayır. İrəvan qalasının alınmasında yenə də erməni xəyanəti və satqınlığı mühüm rol oynamışdı. İrəvan qalasının alınmasındakı xidmətlərinə görə İvan Paskeviç imperator tərəfindən Qraf Ervanski tituluna və 2-ci dərəcəli Müqəddəs Georgi ordeninə layiq görülmüşdü. ABŞ-dan olan professor Justin McCarthy 1828-ci ilə qədər İrəvan xanlığı əhalisinin 80%-nin azərbaycanlı olduğunu göstərirdi. Dinləyicilərimizə ermənilərin toplum şəkildə bizim tarixi torpaqlarımıza 1826-cı ildən etibarən Çar Rusiyası tərəfindən köçürülməsinə başlanılması haqqında danışmışıq. 28 may 1918-ci il Azərbaycan Demokratik Respublikası elan olunan andan etibarən Anadolu'dan uzaqlaşdırmaq siyasəti yeridən Osmanlı Türkiyəsinin, Rusiyanın və İngiltərənin təzyiqi ilə Azərbaycan Xalq Cümhuriyyəti Hökuməti 1918-ci il may 29-da qədim Azərbaycan şəhəri İrəvan ətrafındakı təqribən 9000 kvadrat kilometrlik ərazi ilə birlikdə ermənilərə güzəştə getdi. 9000 kvadrat kilometr halal torpağımızı ermənilərə güzəştə gedəndə erməniləri himayə edən güclər Azərbaycana və azərbaycanlılara qarşı soyqırımları dayandıracaqlarını əmin etdilər. Lakin erməni nə zaman öz sözünü tutub ki? Zaman-zaman torpaqlarımızı ələ keçirməklə, tariximizə və abidələrimizə yiyələnməklə özlərinə saxta vətən düzəltdilər. Və təəssüflər olsun ki, bu saxta yalanlarına dünyanı inandırmağı da bacarıblar. Tarix İnstitutunun əməkdaşı, tarixçi alim Güntəkin xanım Nəcəfi həmin məqamlara aydınlıq gətirir. Demək, ermənilər söz verdilər. Nəyə söz verdilər? Ararat Ermənistan Respublikası yaranmışdı. Bizdən eyni gündə 28 mayda söz verdilər ki, Azərbaycan xalqına qarşı soyqırımlar dayandırılacaq. Yeni yaradılan erməni dövləti ərazisində yaşayan azərbaycanlılara ermənilərlə bərabər eyni hüquq verəcəklər. Onlar öz dilində təhsil alacaq, onların öz dilində ibadət etmək, məscidləri saxlanılacaq. Amma nə oldu? Səhəri gün elə 30 demək maydan başlayaraq İrəvanı ələ keçirən ermənilər başladılar Ararat Respublikası artıq dövlət səviyyəsində soyqırım həyata keçirməyə. Bütün Azərbaycan xalqının oradakı hüquqları pozuldu. Nəinki hüquqları pozuldu, hətta onları vəhşicəsinə demək məhv elədilər. Əgər 1918-ci ilin mayına qədər Azərbaycanlı əhaliyə qarşı kütləvi talanlar və vəhşiliklər, 1-ci Dünya Müharibəsində iştirak etmiş erməni hərbi hissələri və yerli ermənilərin quldur dəstələri tərəfindən həyata keçirilirdisə, Ararat Respublikasının yaranmasından sonra türk müsəlman əhalisinin soyqırımı rəsmi İrəvanın dövlət siyasətinə çevrildi və bu işdə dövlətin nizami silahlı qüvvələrindən fəal istifadə olunmağa başlandı və bundan sonra Ararat Respublikasında oturan ermənilərin və onların havadarlarının əli ilə hansı qətliam və soyqırımlar həyata keçirildi? Bu tarixi həqiqətləri bilmək üçün bizi dinləyin. Layihənin ideya müəllifi və prodüseri Emin Musəvi. Mətni hazırladı Ayda Eyvazlı, səsləndirdi Vüsal Murtuzəliyev, montaj Zamiq Babayev, redaktor İlkin Kərimov. Tarix İnstitutu və Asan Radio təqdim etdi. Azərbaycan tarixi. Baş məsləhətçi akademik Yaqub Mahmudov.